Hürmetli kuzatıcılar, Bağat Hafta Soda kanalını abunəçiləri. Bugün Xuda xalası 10-cu sentyabr 2024-cü il sodamız növbətdəki avtomat qrupkə, Shot Sprapkə, Cobalt avtomobili oldu. Avtomobilimizi aksiyaya koyuverdik. 163 milyon som da. İçində əz yurttaşlar, birinci nömerini alıp bərəmiz, iyi afarmidət bərəmizə bayt verdik. İkinci nömerini afarmid kılıp bərgənləki ikinci nömerini özləyiniz alasıla da verdik. Birinci nömeri bilən fakat Afarmenen gepleşmedik. Şunu 163 milyon için yakılıp beraberizde yine aksiye koyduk. Sukrab ağamız Hazaristan gelenekte bir ahmetli insan eken Xuda xalası 163 milyon son içinde nömeri iyi Afarmenen'sini kılıp verdik. Sukrab'a tebrikliyiz. Yakışık günlere. Yakışık. Bağat hafta zor eken gelinle bakala yakışık. Evet. Bağat hafta sadala rahmet. Maladesa. Sizden yakışık günlere bir tebrikliyiz. Hayırlı bir devletli maşin olsun. Ağamlar özleri gelip hazır 1 milyon som zalog verip Xuda xalası erten kiraylı kılıp nömerinden hemmesini taklap adlanını ötürüp berberemiz. Keyin özünüz bir mertte nömer alasınız. 100% tamam şu bile. Yaşar. Size o bir şey notarius gaylara bile 167 milyona düştürdü. Ha yaşar. Maladesa tebrik ediniz. Yakışık günlere hayırlı maşin olsun. Dostlar güzel şeyler ülke satkan maşinimiz. 2024-cü ilə işləb çıxanlıq avtomat qrupkin 0 premik avtomobilimizdir. Xazarı səvərdik. 163 milyon son da qoyverdik aksiyada. Birinci nömrə bilən afar menəsini. Xuda xalası həmməsi təyyar. Bıratla indi özləri bir nömrəsi təyyar maşınımız. Minib bitə verədilər Xuda xalası. Gəsəniz də şunu çıraylı zor senalarda maşınlarımız köp. Çıraylı zor. Nəfədə xərit qıla verəsiniz. Like basıb, abunə olub, güzətçilə iltimas qoyub sorunuz. Rəhmət.